Herkese salam, hər vaxtınız xeyirli, gününüz uğurlu olsun. Bugün sizlərə Temudan az büdcə ilə necə sifariş verdiyimi öyrədəcəm. Kupon və təkliflərə daxil oluruq. 400 manatlıq kupon paketini seçirik. Çarxı fırlayıb gözləyirik. İndi əldə edeni seçirik. Bizim üçün kampaniyanı yeniləyib 500 manatlıq kupon verir. 500 manatlıq kuponu əldə etmək üçün 2 məhsul almalıyıq. Kupon bir daha yenilənir, 50 manat da əlavə olunur. İstədiyimiz 2 məhsulu seçirik. ...550 manatlıq kuponu əldə etmək üçün ödənişə keçirik. Mənim Temu balansımda pul olduğu üçün 2 məhsula 75 qəpik kartımdan pul çıxıldı. Beləliklə 550 manatlıq kupon paketini də əldə etmiş oluruq. İstəsəniz bu kuponlardan da istifadə edə bilərsiniz. 40 manata 10 manat, 60 manata 15 manat və bunun kimi bir çox endirimlərdən istifadə edə bilərsiniz. Bu üsulla sifarişlərimi az məbləğdə vura bilirəm. Kanalım çox yenidir. Dəstək üçün abunə olmağı unutmayın. Gəlin görüşlərə dək.